Mətnin formatlaşdırılması oxucunun mətnin hər hansı bir hissəsində diqqətinin daha çox nəzəri çarpmasında, həmçinin mətnin diqqətli və daha səliqəli görünməsində xüsusi bir əhəmiyyəti vardır. Bu dərsimizdə sizə mətnin formatlaşdırılması və düzləndirmə qaydalarını göstərəcəm. Mətnin ölçüsünü dəyişmək üçün hər hansı bir hissəni seçərək, şrift qrupunda yerləşən bu əmrə daxil olaraq mətni müxtəlif ölçülərə gətirmək olar. Burada daha büyük ve daha küçük şrift ölçüleri vardır ki, ben düşünürüm ki 22 şrifti daha yaxşıdır. Ve bundan sonra size metnin şriftinin nece değiştirilmesini gösterir. Yeniden metni seçtikten sonra burada müxtəlif şrift seçimleri vardır ki, bunlardan birini seçerek siz şrifti değişebilirsiniz. Mesela mən bu şrift seçimini seçdikdən sonra OK düyməsini bastıqda mətnin şriftini dəyişmiş oldum. Eyni zamanda mətnin şriftinin rəngini dəyişdirilməsi əmri də mövcuddur ki, siz burada müxtəlif rəng seçimləri görürsünüz. Əgər bu rənglərdən hər hansı biri sizin üçün uyğun deyilsə, onda digər rənglər qrupuna daxil olmaqla müxtəlif digər rəng seçimlərindən istifadə edə bilərsiniz. Məsələn, mən bu rəng seçiminə klik etməklə OK düyməsini bastıqda gördüyünüz kimi mətnin şriftinin rəngini dəyişmiş oldum. Mətni vurğulamaq üçün hər hansı bir hissəni seçdikdən sonra vurğula əmrini basmaq lazımdır ki, məsələn, mən vaxtı vurğulanmasını istəyirəm. Bunun üçün mətnin vurğula əmrinə klik etməklə biz mətnimizi vurğulamış oluruq. Bundan başqa mətn üzərində müxtəlif şriftinə görə müxtəlif əmr seçimləri vardır ki, bunlar qalın, kursiv, altdan xətt, üstlü xətt və aşağı və yuxarı indeks əmrləridir. Qalın klik etməklə biz mətnin seçilmiş hissəsini daha qalınlaşdırılmış formada görə bilərik. Kursiv isə mətnimizi əyərək görsənməsi funksiyasını yerinə yetirir. Altdan xətt işarəsinə klik etdikdə gördüyünüz kimi seçilmiş hissənin altına xətt çəkir. Üstü xətt isə mətnin üzərindən xətt çəkir ki, siz də bu əmrdən hər hansı bir sənət hazırlayarkən istifadə edə bilərsiniz. Yuxarı indeks və aşağı indeks əmrlərini birazdan göstərəcəm. Yenidən bu əmrləri deaktiv etmək üçün üzərinə bir dəfə klik etməklə mətni əvvəlki formata gətirmək olar ki, mən düşünürəm ki, qalın işarəsi qalması daha məqsədə uyğundur. Bundan başqa, mətnin şriftlərinin kiçik və böyüklüyünü dəyişmək olar ki, bu da registeri dəyiş əmri vasitəsilə yerinə yetirilir. Məsələn, bütün sözləri böyük hərflə əmri, mətində olan sözləri ancaq ilk hərflərini böyük hərflə qeyd edir. Kiçik hərflə, hamısı mətində olan bütün sözləri kiçik hərflə qeyd edir və böyük hərflə seçimi isə mətnin bütün sözlərini böyük hərflə verilməsinə imkan yaradır. Cümlədəki kimi isə mətnin yalnız bir söz, ilk sözünün başlanğıc hərfini böyük hərflə yazır. Bundan başqa, mətnin düzləndirilməsi funksiyalar da vardır ki, mətni düzləndirmək üçün düzləndirmək istədiyiniz hissəni seçdikdən sonra abzas qrupunda yerləşən mətni soldan düzləndir, mətni mərkəzə düzləndir, mətni sağa düzləndir və kənarlara düzləndir funksiyalarından istifadə edə bilərsiniz. Məsələn, mərkəzə düzləndir, sağdan düzləndir və kənarlara düzləndiri klik etməklə siz gördüyünüz kimi mətnin düzləndirilməsini dəyişdirmiş oluruq. Mən isə yenidən əvvəlki vəziyyətə qaydım. İndi isə sizə aşağı indeks və yuxarı indeks əmrlərini göstərim. Məsələn, siz hər hansı bir yuxarı indeksə müəyyən bir qiymət mənimsətmək istəyirsinizsə, tutalım 4 kvadratı yazmaq istəyirsinizsə, bunun üçün şrift qrupunda yerləşən yuxarı indeks əmrinə klik etməklə 2-ni yazırsınız və daha sonra əvvəlki qaydada mətni istifadə etmək istəyirsinizsə, bu işarəyə yenidən klik etməklə müxtəlif yazılar yaza bilərsiniz. Aşağı indeks əmri isə bizə hər hansı bir qiymət daxil etdikdən sonra aşağı indeks əmrini klik etməklə biz müxtəlif simvollar yazmağa imkan yaradır.
V-dən aşağı indeksdən istifadə etməni dayandırmaq üçün həmin işarənin üzərinə klik etməklə əvvəlki formada mətnimizi yaza bilərik. Mətnin digər formatlaşdırma və abzas qrupunda yerləşən digər əmrlər əmrlərdən gələn dərslərimizdə daha ətraflı məlumat verəcəyik. Bu dərsimizdə ümumi formatlaşdırma və mətnin düzləndirilməsi əmrləri haqqında ümumi məlumatları verdik.